Mürsel Bədirov 27 oktyabr 1931-ci ildə Dağıstanda anadan olub. O, orta təhsilini Dağıstanda alıb. 1951-ci ildə Azərbaycan Milli Konservatoriyasının vokal şöbəsinə daxil olub. Tələbə vaxtı opera tamaşalarında epizodik rollarda oynayıb. 1956-cı ildə təhsilini başa vuran Mürsel Bədirov opera və balet teatrında solist kimi fəaliyyət göstərib. Mürsel Bədirov teatrda işlədiyi illərdə bir çox tamaşalarda fərqli obrazları canlandırıb. O, George Bizet'in Carmen, Piotr Çaykovski'nin Yevgeni Onegin, Giacomo Puccini'nin Tosca və Çiçosan, Boris Zeydman'ın Alay oğlu operalarında ifa edib. Mürsel Bədirov həmçinin Azərbaycanlı bəstəkarların da yaradıcılığına müraciət etmişdir. O, Üzeyir Hacıbəyovun Köroğlusunda Alı, Leyli və Məcnunda Novfəl, Müslüm Bey Maqamayevin Şah İsmailda Qoca Ərəb, Cahangir Cahangirovun Azadda Xan və Həcir, Fikrət Əmirovun Sevilində Atakşi, Ramiz Mustafayevin Vaqifində Eldar, Süleyman Ələsgərovun Bahadır və sonrada Sultan operalarında ifa edib. Opera müğənnisi Mürsel Bədirov 1972-ci ildən itibarən konservatoriyanın vokal kafedrasında çalışıb. Habelə 1992-ci ildə professor elmi adına alıb.